Xarici İşlər Naziri Ceyhun Bayramov Birləşmiş Millətlər Təşkilatının Baş Assambleyasının 76-cı sesiyası çərçivəsində BMT-nin baş katibi Antonio Guterres ilə görüşüb. Görüş zamanı tərəflər Azərbaycanla BMT arasında əməkdaşlıq, gələcək fəaliyyət istiqamətləri və gündəlikdə duran digər məsələlər ətrafında fikir mübadiləsi aparıblar. Tərəflər həmçinin regiondakı son vəziyyəti müzakirə ediblər. Ceyhun Bayramov BMT-nin baş katibinə Ermənistanla münasibətlərin beynəlxalq hüquqa ciddi riayət edilməklə normallaşdırılması imkanlarının yarandığı, habelə işğaldan azad edilmiş ərazilərdə vəziyyət, Ermənistanın törətdiyi geniş miqyaslı dağıntılar, mina təhlükəsi barədə məlumat verib. Nazir həmçinin Ermənistanın 1-ci Qarabağ müharibəsi zamanı itkin düşən 4000-ə yaxın Azərbaycanlı barədə hər hansı məlumat verməkdən imtina etdiyini qeyd edib və bunun qəbul edilməz olduğunu vurğulayıb. Antonio Guterres Azərbaycan dövlət başçısının qoşulmama hərəkatının sədri qismində irəli sürdüyü COVID-19 pandemiyasına qarşı qlobal əhəmiyyətli təşəbbüslərin yüksək qiymətləndirildiyini qeyd edib. O, humanitar fəsadların aradan qaldırılması və regionda davamlı sülh və təhlükəsizliyin təmin olmasının vacibliyini vurğulayıb. Görüşdə tərəflər həmçinin BMT-nin gündəliyində duran və qarşılıqlı maraq doğuran digər məsələlər barəsində ətraflı fikir mübadiləsi aparıblar.